Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İctimaiyyət arasında hər il müəyyən edilən minimum əmək haqqının məbləği maraq doğurur. Bu məbləğ qanunla müəyyən olunduğu üçün işə götürənlər işçilərinə bu məbləğdən az maaş verə bilməzlər. Hazırda Azərbaycanda minimum əmək haqqı 345 manata, minimum pensiya 280 manata çatıb. Prezident İlham Əliyev and içmə mərasimindəki çıxışında bir daha bu məsələyə toxunaraq müəyyən məqamları diqqətə çatdırdı. Bu baxımdan Azərbaycanda minimum əmək haqqının qiyməti 400 manata qaldırıla bilər. Məsələ ilə bağlı iqtisadçı Xalid Kərimli son xəbər aza açıqlama verib. İlk olaraq bildirmək istəyirəm ki, dövlət başçısı özü də bu məsələyə toxunub. Qərar verəcəksə, əlbəttə qaldırılacaq. Hazırda bu məsələ aktualdır və müzakirələr gedir. Ölkə prezidenti qeyd edib ki, minimum əmək haqqının indiki səviyyəsi qani etmir. Bu baxımdan indiki məqamda qani etmədiyinə məbləği sözü gedən dəyərdə qaldıra bilərlər. Çünki bu istiqamətdə düşünürlər. Söz gedən artımı 2024-2025-ci ildə artıra bilərlər. Bu artıq hökumətin qərarından asılıdır.